Salam, siz Lalə İsmailzadənin kanalındasınız. Bu video müsahibə hazırlıq üçün nəzərdə tutulub. Sual belədir. Özünüzü sinifə necə təqdim edərsiniz? Və yaxud da başqa cür, ilk dərs gününüzü necə təsəvvür edirsiniz? Yenə bir başqa cür verə bilərlər, ilk dərsinizi necə təşkil edərsiniz? Əvvəlcə onu deyim ki, ilk dərs günü müəllimlə, şagirdlərlə tanışlıq üçün nəzərdə tutulub. Həmin gün ötən il ölkəmizin həyatında baş verən ən vacib hansısa bir hadisə xatırlanır. İndi baxaq görək, dərsimizi necə başlayaq. Birinci müəllim sinifə girərkən özü haqqında məlumat verir. Nə haqda məlumat verə bilərik? Əgər bizim təhsilimizdirsə, təhsilimiz barədə məlumat verə bilərik. Hansı bir uğurumuz, nailiyyətimiz varsa, o barədə məlumat verə bilərik. Bəs nə olmaz? Müəllim 2-3 cümlədən artıq özü haqqında məlumat verməyə məsləhət deyil. Niyə? Çünki 2-3 cümlədən artıq məlumat verəndə ya özünə razılıq kimi çıxır, ya da şagirdlər artıq darıxmağa başlayır. Bilirsiniz də, şagirdlər özü haqqında danışmağı çox sevirlər. Bəs artıq müəllim özü haqqında məlumat verdi və alır stikerləri paylayır uşaqlara. Bu nə üçündür? Şagirdlərlə tanış olmaq lazımdır. Ənənəvi formada necə idi tanışdıq? Formal tanışdıq idi. Sənin adın nədir? Əli, otur. Sənin adın nədir? Zəhra, otur. Sənin adın nədir? Famil, otur. Amma dərsin sonu gəlirdi, müəllim bu adlardan ikisini ya üçünü xatırlayırdı. Bizim isə məqsədimiz bir dərsdə daha çox adı xatırlamaqdır. Ola bilər ki, sizin dərsinizdən 2-3 dərs sonra valideyn öz övladı ilə maraqlamağa gəlsin. Siz valideyn desə ki, müəllimə, mənim övladım Zəhra necə oxuyur? Sən artıq orada düşünə bilmərsən ki, Zəhra, hansı Zəhra? Onda valideyn düşünəcək ki, yəqin ki, Zəhranın hansısa bir xüsusi bir uğuru yoxdur, yaxud da müəllim heç cür yadında qalmayıb, ya da ola bilər ki, daha pis, müəllim diqqətsizdir. Bu təəssürat yaranmasın deyə, ən yaxşısı ilk dərsdə 20-25 uşaqdan, 30 uşaqdan, heç olmasa 15-in adını yadda saxlamaqdır. Bunun üçün ən yaxşı yol stikerlərdir. Stikerləri paylayırsınız uşaqlara, deyirsiniz ki, hərə öz adını yazsın. Ola bilər ki, kimsə adının yanında bir smiley qoysun, olar. Ola bilər ki, kimsə özünü bir sözlə xarakterizə eləsin adının yanında, olar. Görürsünüz, burada bizim famil cool oğlandır. Keçdik, ola bilər ki, biri sadəcə öz adını yazsın, əli. Mənim dediyim bu üsullar birinci sinif xaric, digər yuxarı siniflər üçündür. 2, 3, 4, 5, bunu istifadə edə bilərsiniz. Əgər siz birinci sinifə girəcəksinizsə, artıq stikerləri özünüz yazıb uşaqların yaxasına yapışdıra bilərsiniz. Bir də, əgər sözüm daha çox yuxarı siniflərə aiddir, 8, 9, 10, 11, uşaqlara icazəsiz sən deyə müraciət etmək olmaz. Əvvəlcə, ilk dərs günündə müəllim uşaqlara xəbərdarlıq etməlidir. Deməli ki, mən hər dəfə siz deyə müraciət edə bilmərəm, yoxsa qarşılıq yaranacaq. Ən yaxşısı icazə verin, mən sən deyə müraciət edeyim. Sözü deyib, ondan sonra uşaqlara sən deyə müraciət edirsiniz. Bir də çalışın, tez-tez uşaqlara adı ilə müraciət edin. Bu nəyə lazımdır? Bilmirəm, fikir vermişsiniz yoxsa yox. Elə insanlar olur ki, biz onları tez-tez görürük, ancaq adlarını unuturuq. Bu bilirsiniz, niyə belə olur? Çünki biz o insanlara adı ilə müraciət eləmədikcə, həmin insanın adını unuturuq. Şagirdlərin adı da sizin yadınızda yaxşı qalsın deyə, tez-tez onlara adı ilə müraciət etmək lazımdır. Sən, dur ayağa, bu cür danışmaq olmaz. Mümkün qədər, sən fikrin nədir? Zəhra, ayağa durub deyə bilərsən fikrini, bu cür danışıq. Mütləq adlarını tez-tez çəkirik. Bu, həm uşağın diqqətini müəllimdə toplaması üçün yaxşı üsuldur, həm də müəllimin uşağın adını yadında saxlaması üçün. Və keçdik müəllimin qaydalarına. Fikir vermişsiniz, bəzi siniflər çox intizamlı olur, bəziləri çox intizamsız olur. İntizamı sinifdə müəllim müəyyən edir. Necə? Müəllim ilk dərs günündən müəllimin xüsusi sinifdə qaydaları olmalıdır. Həm şagirdlər bunu əməl etməlidir, həm də müəllim özü buna əməl etməlidir, şagirdləri də ona əməl etməyə
bir növ təhrik eləməlidir. Həmin o qaydaları onlara təlqin eləməlidir. Müəllimin qaydaları deyəndə mən nəyə nəzərdə tuturam? Uşaqlara birinci, onlara hansı vəsaitlər lazım olacaq, o barədə məlumat verin. Məsələn, mən keçən il 8-ci sinifə dərs demişəm. 8-ci sinifdə bizdə ağ lövhədir. Ağ lövhə hər bir şagirddən özünün markerin olmasını, yəni daha rahatdır, daha bunu tələb edir. Məsələn, məktəbdə mənə marker verirdilər. Amma şagirdlərdən özünün hər birinin öz markeri olanda iş daha sürətli olur. Siz bunu deyə bilərsiniz uşaqlar ki, hər bir kəsin üstündə öz markeri olsun, daha sürətlə işləyək. Mən burada özünü sizin üçün əlavə 2-3 marker saxlayacağım, amma bu bizə bəs etməyə bilər. Belə bir məlumat verə bilərsiniz. Yaxud da Azərbaycan dili müəllimləri bilirlər. 8-ci sinifdə uşaqlara kompleks lüğət lazım olur. Deyə bilərsiniz ki, siz bir 60 vərəq dəftər tutmalısınız. Bu sizin kompleks dəftəriniz olacaq. Kompleks dəftəri sözün həm tələffüzü, yazılışı göstərilir, həm də izahlı lüğət kimi mənası göstərilir. Kompleks lüğət budur. Yer gəlmişkən belə bir dəftəri ingilis dili müəllimləri istifadə edirlər. İngilis dili müəllimləri. Bu lüğət kompleks lüğət adlanır. Bir də nə olmaz? İki qaydadan artıq qoymaq olmaz. İki qadağadan çox qadağa qoymaq olmaz. Bu nəyə lazımdır? Siz dərsə girəndə hiss edəcəksiniz ki, bu ibtidailərə belə çox aid deyil. Birinci siniflərə nə qayda? Birinci siniflərə içəri girən kimi ağlayırlar, o heç. Amma yuxarı siniflərə müəyyən bir qayda lazımdır. Məsələn, hiss edəcəksiniz, elə bir sinif var ki, direktor koridorda qışqırmasa, o sinif içəri girmir. Həm birincisi, əgər ilk dərs uşaqlar içəri girmək istəmirlərsə, bu sizin günahınız deyil, onlar hələ sizi tanımırlar. Bəlkə dərsiniz maraqlı keçəndən sonra onlar sinifə can atacaqlar. Amma hər ehtimala qarşı uşaqlara tapşırmaq lazımdır. Nəsə bir qayda qoymaq lazımdır. Demək lazımdır ki, dərsə vaxtında gəlmək lazımdır. Əgər dərsə vaxtında gəlməsəniz, gələn dəfə nəsə bir yenilik tətbiq edəcəm sizə. Yaxud da bu barədə bir nəsə düşünəcəyik. Ya da uşaqlarla, əgər sinifə gecikənlər varsa, məsələn, belədir də, keçən il mənim dərsim birinci saat idi. Birinci saat və dərsim 11-lərə idi. 11-lər hazırlıqların əziyyətindən səhər tezdən yatıb qalırdılar. Onlarla danışdım, belə, yəni qadağanı onlarla bir yerdə qoyduq. Qaydaları onlarla bir yerdə qoyduq. Qayda nə idi? Mən hər gün səhər saat 7-15 dəqiqə işləmişdən 7-nin yarısına qədər gecikənlərə bir-bir zəng edirdim. Bir-bir zəng edib durğuzurdum. Bəli, belə bir şey eləmişəm. Uşaqların qaranlıq yuxuları olmuşam. Belə, bu aydın deyəkin ki, iki qadağadan çox qadağa qoymuruq, çünki bu qadağalara əməl etmək bir qədər çətin olur. Bir də bizim bu ilk üç hissə bu cəmi 15-20 dəqiqəni əhatə etməlidir. Qalan dərsin 25-30 dəqiqəsi, 35 dəqiqəsi isə daha çox ilk dərs mövzusuna aid olmalıdır. İlk keçən il ölkəmizin həyatında hansı hadisə ilə yadda qalıb, o barədə danışılmalıdır. Məsələn, 2017-ci ilin ilk dərs mövzusu Cocuq Mərcanlıya qayıdış aprel döyüşləri haqqında idi. Keçən il 2018-ci ilin ilk dərs mövzusu ibtidai siniflərdə Vətənim Azərbaycan, 5-9-cu siniflərdə dövlət rəmzləri müstəqilliyimizin simvolu, 10-11-ci siniflərdə Azərbaycan Xalq Cümhuriyyəti dövlətçiliyimizin bayraqları mövzusunda olmuşdur. Yenə siz də gələn il, yəni gələn sentyabrda baxacaqsınız, ilk mövzunuz nədirsə, həmin o mövzunu jurnala yazıb, şagirdlərə də o barədə söhbət aparacaqsınız, yaxud da dərs keçəcəksiniz. Bu qədər. Uğurlar.